Salam əziz şagirdlər. Bölmə 3 lesson 4-ü dördü, dərs rutinə başlayıram. The wish of the land. Torpağın arzusu. Çalışma 1. Look at the pictures below. Which of them would you like to hang on your classroom wall? Why? Aşağıdakı şəkillərə baxın. Onların hansını siz öz sinif otağınızın divarına asmaq istərdiniz? Niyə? dörd şəklinin hansını uyğun görürsünüzsə, hansını bəyənirsənsə onlar haqqında ə, təsir edə bilərsiz. Exercise number 2. Read the text about famous artists. Match the sentences from 1 to 7 to the people from A to C and each person may be chosen more than once. Mətnləri, ə, deməli, məşhur rəssamlar haqqında mətnləri oxuyun və cümlələri başlıqları bu mətnlərə uyğunlaşdırın və hər bir mətn bir neçəsinə aid ola bilər. Əvvəl bunları oxuyuruq. He has created pieces of art for over a decade. O 10 illərdən çox uydu ki, bu incə sənət əsərini yaratmışdır. His paintings look like different geometric figures. Onun əsərləri həndəsi müxtəlif həndəsi fiqurlara bənzəyir. He preferred painting pictures of the nature. O, təbiətin şəkillərini ə, rəngləməyə üstünlük verirdi. It is not easy to understand his paintings. Onun əsərlərini başa düşmək çətin, asan deyildi. His works cannot be kept for a long time. Onun əsərləri uzun müddət saxlanıla bilməzdi. His works are not displayed in museums. Onun əsərləri muzeylərdə göstərilə göstərilmir. He painted one of his works after his visit to one place. O bir yerə baş səfər baş çəkəndən sonra ziyarət edəndən sonra öz əsərlərinin əsərlərindən birini çəkirdi. Oxuyuruq mətnlərimizi, birincisini oxuyuruq. Payment Picasso is another name for Julian Beeve, a çok artist from Britain. Payment Picasso onun başqa adı da Julian Beeve idi və Britaniyadan olan təbaş ilə ə, çəkən rəssar idi əsərlərini tabaşı ilə çəkən rəssamdır. He has created çok drawings on the pavement for over 10 years. Orlidan çoxuydu ki, o, səkilin üzərində tabaşı ilə əsərlər yaradırdı. He has worked in cities all over the world from Brussels to New York. O Brüsseldən New Yorka olan ıı, New Yorka qədər dünyanın çox yerində, şəhərlərdə işləmişdir. He works with chalk, so his art which takes about 3 days to complete can easily be destroyed by a shower or rain. O, rəsm əsərlərini təbaşınla çəkirdi və beləliklə onun ə, bu incə sənəti, hansı ki, ona məsələn bir əsər 3 günə ə, vaxt sərf olunurdu onu tamamlamağa, ancaq o yağış, leysan yağış nəçəsində mümkünsə ola bilərdi. The most important thing for him to get a photo at the end before that happens. Və ən vacib şey onun üçün oydu ki, o, yəni hadisə baş verməsən əvvəl sonda o yenə yəni, fotonu şəkli əldə edə bilsin. My uh, Julia Bieber says, Julia Bieber deyirdi. My art is for anybody. It is uh, for people who wouldn't go into an art gallery. It is uh, for It is the art for people. Mənim incə sənətim o insanlar çündü ki, hansı ki o insanlar incə sənət qalereyasına gedə bilmirdi və bu incə sənət xalq çündür. İkinci mətnimizi oxuyuruq. Səddar Bəholsadə He experimented with various genres of art. Səttar Bəhəlsadə incəsənətin müxtəlif janrlarında eksperiment eləyirdi, təcrübədən keçirirdi. His unique talent was landscape painting. Onun uh, unikal istedadı onun uh, mənzərə şəkillərini çəkmək idi. He always used a combination of pastel, chalks and mixed nature look more colorful and lively. O həmişə rəngli boya ilə rəngləri kombinasiyasını istifadə edirdi və təbiəti daha rəngarəng və canlı edirdi. One of his famous works, The Wish of the Land, was inspired by a visit of to Lake Heyranbatan. Onun məşhur əsərlərindən biri Torpağın arzusu o Ceyranbatan gölünə gedərkən, ziyarət elərkən ona ilham vermişdir. This artificial lake supplied Baku with fresh water. Bu süni göl Bakını təzə, təmiz su ilə təchiz edirdi. One day Sattar went to the lake and noticed a tiny flower growing out of the dry land. Bir gün Sattar bu gölə tərəf getdi və o quru torpaqda ə, balaca bir gülün ə, bitdiyini müşahidə etdi. He sensed how much a flower wished that the sord land became a flower and meadow. Və o həmin gülün boş səhralıq bir yerdə bir tək gülün həmin yerdə bir güllü çiçəkliyə ə, dönməsini istədi. Back in his studio he painted tədorsu arzuladı. Back in his studio he painted the wish of the land də studiya dönərək o ə, torpağın arzusu əsərini çəkdi. Zeuvox seems to say where there is water there must there must be beauty. Zə elə bir ki əsərdə bu sözlər deyildirdi ki harda ki su var, orada gözəllik var. Səttar Bəhəlzadə səd Səttar Bəhəlsadə deyirdi. I don't need to go to Tahiti. Mənim Tahitiyə getməyə ehtiyacım yoxdur. My inspiration comes from my own country and people. Mənim ilhamım mənim öz ölkəmdən və ilhamım öz ölkəmdən və öz xalqımdan alıram. 3-cü mətnimizi oxuyuruq. The Spanish painter Pablo Picasso was the most famous artist of his age. İspan rəssamı Pablo Picasso öz dövrünün öz əsrinin ən məşhur rəssamı idi. He experimented different methods of painting and invented a new style, cubism. O, rəssanlığın müxtəlif metodlarını təcrübə etdi və yeni bir üslub, kubizmi ixtira etdi. At the side His work seemed difficult to understand. İlk baxışdan onun əsərləri başa düşülmək üçün çox çətin görünürdü. This is because the artist didn't paint recognizable pictures of actual objects. Bu ona görə idi ki, rəssam ə, real obyektlərin, yəni tanınan şəkilləri çəkmirdi. The objects which he painted were only his imagination. Ə, o hansı ki çəkirdi, o onun ancaq təxəyyülü idi, fantaziyası idi. The final result uh, the paintings came out of shapes uh, such as cubes, uh, triangles and circles. Və axırıncı nəticə hansı ki, ə, deməli bu formaları ə, meydana çıxardı. Məsələn, kub kimi, üçbucaq kimi və dəirələr kimi. Deməli burda baxırıq nə hara aiddir. Birincisini oxuyuruq, birinci başlıq oxuyuruq. He has created pieces. Daha dörd sözü cümləni oxuyuruq. He has created pieces of art for over a decade. Deməli bu aiddir. Birinci mətnimizə baxırıq. He has created ikinci cümlemize baxırıq. He has created chalk drawings uh, on the payment for over 10 years. İkinci cümlemizi oxuyuruq. His paintings look like different geometric figures. Uh, bu da aiddir. C. Pablo Picasso. Uh, Geometrik uh, figürler var orada. 3. He preferred painting pictures of the nature. Təbiətin şəkillərini çəkməyə üstünlük verirdi. Səddal Bəğlulzadə. B. It is not easy to understand his paintings. 4. A it again. C. Deməli Pablo Picasso, Spanish painter. Sonra His works cannot be kept for a long time. Onun əsərləri uzun müddət saxlanıla bilməzdi. Məlum əsərlədir ki, Julien B və səkkizsində çəkirdi, yana saxlanıla bilməzdi. His works are not displayed in museums. Yenə bu da muzeylərdə göstərmirdi, ancaq səkkizdə olurdu. A. His works are, uh, he painted one of his works after his visit to one place yenə bir yerə gedəndən ə, deməli ziyarət edəndən sonra əsərlərindən birini çəkirdi. Exercise number 3. Discuss the question, whose paintings do you think each of them is and why? Ə, sualı müzakirə eləyin. Necə fikirləşirsiniz? Bu əsərlər kimə məxsusdur? Birinci şəklimiz təbiətdir. Məlum əsərdəki Səddət bəğluzadə. İkinci şəklimizə baxırıq. 8-ci də çəkilib. 8 üzərində çəkən uh, Peyman Picasso izlədən adının for junior bevə çiçək şəklimiz uh, aiddir məxfusuz Spanish painter Pablo Picasso. Interesting to know. Pablo Picasso worked uh, for 80 of his 91 years and experimented with a lot of styles. Pablo Picasso in və çoxlu uh, According to the Guinness Book of World Records, he created 13,500 paintings and designs, 1, 100,000 prints and engravings, then 34,000 book illustrations, and 300 sculptures and ceramics. O yaratmışdır 13500 rəs məsələləri, dizaynlər, 100 min çap və engraving oyma, 34000 təsvirlər və 300 heykəltəraşlıq və keramika əsərləri yaratmışdır. No other artist has created ə, so many works. Heç bir başqa rəssam belə ə çox əsər yaratmamışdır. Yeni sözlərincə baxırıq. Inspired ilhamlanmış, artificial süni, not natural təbii deyil, yəni süni. Keçirik tapşırıq 4-ümüzə. Track 7. Listen to the uh, talk about Samira Salmanova, a young uh, artist and complete the sentences. Samira Salmanova haqqında uh, Demain, Cavan, və Seven. samira salmanova is a young artist who is in a wheelchair and unable to speak she has a very good memory and expresses herself with the help of her paintings she paints her works with her feet on november the seventeenth. Nineteen ninety-seven, at the third Republican Exhibition for Disabled People, our national leader Heydar Aliyev saw Samira and said, "Although she cannot transfer her inner talent to paper with her hands, she delivers it to people by drawing with her toes. Samira is on the same level as national heroes. Like Samira, there are many young people with disabilities in Azerbaijan. As the president of Heydar Aliyev Foundation." the Vice President and the First Lady of Azerbaijan, Mehriban Aliyeva organizes international large scale projects and always pays attention to mentally and physically retarded children. She organizes different exhibitions and parties for such children, reconstructs and opens new schools that teach them to work with modern information technology. Unlike other painters, <laughs> Samira paints. with her feet. Başqa rəssamlardan fərqli olaraq Samirə öz ayaqları ilə şəkil çəkirdi. The Second sentence: The national leader Heydar Aliyev compared Samirə with national heroes. Milli liderimiz Heydər Əliyev Samirəni ə, milli dəhrəmanlarımız ilə müqayisə edirdi, qarşılaşdırırdı. The third sentence: Children with disabilities ə, are supported by Mehraban Aliyeva. Fizgecətan əngəllı qızıl uşaqlar Mehraban Əliyeva tərəfindən ə, dəstəklənir. Exercise number 5. Look at the paintings drawn by Sandra Salmanova. Give each painting a name and explain your choice. Sandra Salmanova tərəfindən çəkilmiş əs əsərlərə baxın və hər bir şəkli ad qoyun və seçimimizi izah edin. Exercise number 6 Think of uh, think of different things that people can do to help people with disabilities integrate into society. What can schools, students, ordinary people do? Then present your ideas. İnsanların uh, is a uh, deməli um, fiziki cəhtdən əngəllə olan insanların cəmiyyətə inteqrasiya olması üçün Yəni hansı fikir, nə fikirləşərdin ki, yəni insanlar belə insanlara kömək edə bilsinlər. Və məktəblər, şagirdlər, adi insanlar nə edə bilərlər bunun üçün? Sonra öz ideyalarını təqdim elə. Exercise number 7. Read the text and choose the best title. Mətnə oxu və ən yaxşı başlığı, sərhəfnəni seç. Life of women in the Netherlands, Niderlanddə olan qadınların həyatı a famous painting, məşhur rəssam hard life of woman in the 17th century. 17-ci əsrdə olan qadınların ağır həyatı. The milkmaid is a painting of a milkmaid by the Dutch artist Janes Vermeer who lived in the 17th century. Sütçü və ya da ki sağıcı 17-ci əsrdə yaşamış ə, Johanes Wynes uh, adlı bir uh, rəssamın əsəridir. Zemeelftmeij is now in the uh, Rijksmuseum in Amsterdam, the Netherlands and it is one of the museum's best attractions. Sürçü indi Amsterdama da olan bu muzeydədir, Niderlandda. Uh, bu, deməli, muzeylərim ən yaxşı insanları özünə cəlb edən əsərlərindən biridir. The painting shows a milkmaid, a woman who milks cows and makes dairy products like butter and cheese. Bu rəsm əsəri bir südçünün həyatından bəhs eləyir. Ə, qadın kimki inəkləri sağır, süd məhsulları düzəldir, məsələn, yağ və pendir kimi. She's carefully pouring milk into a container on the table. O, inkiyata südü stolun üstündəki qaba ə, süzür. Milkmaids began working in the stables before large households hired them to do housework. Sütçü tövlələrdə böyük evlərdə böyük evlərdə deməli işləyir, hansı ki onu ev işləri üçün işlədirlər. Also on the table in front of the milkmaid are various types of bread. Hərçinin stol üstündə, onun qarşısında, süçünün qarşısında çörəyin müxtəlif növləri var. She is a young woman and she is wearing a cap and an apron. O gənc qadındır və o apron önlük və papaq taxmışdır. Exercise number 8. Biz mətndə deməli başlıqda seçməliyik. Burda deməli seçirik. Elə e, deməli Niderlandda qadınların həyatı A variantı uyğundur. Zəhmətincə də e, məşhur rəsm əsərlər haqqında danışır. Yaxşı, deməli, exercise 8. Read the rules and say which rule refers to each underlined noun in exercise 7. Qaydanı oxuyun və deyin hansı qayda, deməli, çalışma 7-də altından xətcəkilmiş sözlərə aiddir. Oxuyuruq. İsimlər sayılan və sayılmayan isimlər olar 2 yerə bölünülər. Countable nouns sayılan isimlər, uncountable nouns sayılmayan isimlər. Use a, an, before singular countable nouns a and articlesnə tək olan və s. belən isimlərdən qabaq işlədirik countable nouns are things that you can count sayılan isimlər e, deməli siz onları saya bilirsiniz countable nouns have a plural form sayılan isimlərin cəm forması var example a painting paintings uncountable nouns Don't use a and with uncountable nouns. Uncountable nouns are things that you cannot count. Uncountable nouns don't have a plural form. Example butter, but a butter knife. Saymiyan isimlərlə a and artikllarını istifadə etmək. Saymiyan isimlər sayılabilmirlər. Saymiyan isimlərin cəm formaları olmur. Məsələn yağ, amma yağ bıçağı burda sayılə bilər çünki bu bıçağa aidd də yağa yox. Burda bata hardasa sifət rolunu oynayır. Baxırıq ıı, altına xətcəkmiş sözlərə. Milkmaid birinci altına xətcəkmiş sözü sayılır. Saıcı, painting rəsm əsəri sayılır. E, woman sayılır. Cheese uncountable noun da sayılmayan isimdir. E, sonra bat sayılır, yani simdi container sayılır, housework sayılmır, bread sayılmır, table sayılır, a cup sayılır, apron sayılır. Fikir verirsinizsə, sayılan isimlərin qarşısında article var, sayılmayan isimlərin qarşısında article yoxdur. Exercise number 9. Look at the table Below only four verbs are countable nouns. Find them. Aşağıdakı cədvələ baxırıq. Yalnız 4 söz saylanıb və onları tapın. Baxırıq birinci sıra. Yes, tuna, furniture, mebel, information, məlumat, apple, alma, bread, çörək, watch, su, health, sağlamlıq. Burda apple sayılan isimdir. İkinci sütuna baxırıq. chalk, təbaşır, book, kitab, silver, gümüş teach, advise məsləhət, wealth zənginlik, var dövlət. Book sayılan isimdir. 3. scent, gum, pen qələm, music musiqi, juice şirə, peace sülh, success müvəffəqiyyət. Pen sayılır. Qalan isimlər sayılmır. weather hava, cup fincan, chalk təbaşır, luck uğur gold qızıl, at incə sənət, cup saylan isimdir, fincan. Deməli, apple, book, pen, cup, 4 dənə isimimizi tapdıq, saylan isimimizi. Exercise number 10. Complete the sentences with a, an or zero article. Cümlələri tamamlayırıq ya a artikl, e artikllar, an və ya o ki, sıfır artiklından, yəni artikl qoymuruq. Birincisini oxuyuruq. There is e, an information center at the airport deyə bilərsiz axı information sayılır. Fikir verisiz. Əyeraportda e, məlumat mərkəzi var. Centəyə görə bəli qoyuruq. Burada information sifət e, rolundadır. İkinci cümləyə baxırıq. Chalk <coughs> isn't used in modern schools. Sayılmır. Ona görə işlətmirik article təbaşır müasir məktəbdə istifadə olunmur. We have lovely weather today. Saylmır, "is a" qoyumluq artikl. Bu gün gözəl hava var. There is a furniture shop near the mall. Alış-veriş mərkəzinin yaxınlığında mebel dükanı var. Dükana görə "there is" artiklı işlədirik. Ə, there is a stone wall in front of us. Qarşımızda divardan ə, daşdan divar var. A glass is made of sand. Stekan ə, qumdan düzəldilib. Sand sayılmır. Article istifadəmirik. Have you ever met a sand artist? Nə vaxtsa sən ə, qumla işləyən rəssam görmüsən? Health is wealth. Sağlamlıq var dövlətdir. Article yoxdur çünki sayımlar. There is a success story of a disabled athlete at the end of the book. Kitabın sonunda şikəs atlet atletə aid uğurlu bir hekayə var. If you don't eat fast food, you will lead a healthy life. Əgər ə fast food yeyirsənsə, sən sağlam həyat sürəcəksən. Exercise number 11. Now make up eight 10 sentences with a, an, and or zero article. Use uncountable nouns in exercise number 8-10 cümlə işlət bu artikllardan istifadə etməklə və sağlam isimləri çalışma 9-da ə isfadə olunan saylanan isimləri işlətdik. Gələn dərslərimizdə görüşənədək sağ olun.